Bəli, Şəhidlər Xiyabanına gələnlərin ardı arası kəsilmir. Xalq öz vətəndaşlıq borcunu yerinə yetirərək şəhidlərini anmağa davam edir. Mən isə digər bir məqama diqqət çəkmək istəyirəm bu səfər. İstintaqla müəyyən edilən faktlara, aydınlıq gətirilən qaranlıq məqamlara diqqət çəkmək istəyirəm. Demək, istintaq işləri ilə müəyyən edilib ki, 1990-cı il yanvarın ortalarında keçmiş Sovet hakimiyyətinin Müdafiə və Daxili İşlər Nazirliklərinin, həmçinin digər xüsusi təyinatlı hərbi birləşmələrinin təxminən 60 mindən çox əsgər və zabiti Bakıya göndərilmişdi. Onlar Nasusnu və Qala aerodromlarında, həmçinin Respublika stadionunda və Salyan kazarmasında yerləşdirildilər. Beləliklə, xalqın xəbəri olmadan ölkədə partlamağa hazır bir saatlı bomba yerləşdirildi. Digər bir məqam Qarabağda separatizm meyillərinin artdığı, Ermənistanın Azərbaycana ərazi iddiası irəli sürdüyü və ermənilərin azərbaycanlılara qarşı qırğınlar törətdiyi bir vaxtda həmin Bakıya göndərilən hərbi birləşmələrin daxilində, tərkibində Stavropoldan, Krasnodardan, Rostovdan olan erməni əsgərlər və zabitlər. Həmçinin hərbi akademiyalarda təhsil alan erməni kursantlar var idi. Bu da əslində planın necə xüsusi hazırlandığının bir, belə deyək, göstəricisi idi. Digər bir məqam. Fövqəladə vəziyyətin elan edilməsi ilə bağlı idi. Yanvarın 19-u heç bir hüquqi qüvvəsi olmadan keçmiş Sovet hakimiyyəti tərəfindən Bakı şəhərində fövqəladə vəziyyətin elan edilməsi ilə bağlı fərman imzalandı. Lakin fərmanın imzalanması ilə paralel Respublika televiziyasında, yəni ASTV-də enerji bloku partladıldı ki, insanlar nə qoşunların yeridilməsindən, nə də həmin fövqəladə vəziyyətin elan edilməsindən xəbərdar olsunlar. Qeyd edim ki, mülki və siyasi hüquqlar haqqında beynəlxalq aktın birinci bəndinə əsasən fövqəladə vəziyyətin elan edilməsi ilə bağlı fərman imzalanan kimi dərhal xalqa xəbərdarlıq edilməli idi. Lakin elə törədilən cinayətlərdən də biri bu oldu. Həmin akt qəsdən pozuldu. Xalqın fövqəladə vəziyyətdən yalnız səhər saat 5:30 radələrində xəbər oldu. Bakı komendantı radio vasitəsilə bu məlumatı verdi, lakin elə həmin gündən sonra da, yanvarın 20-sindən sonra fövqəladə vəziyyətin elan edilməsindən sonra da qırğınlar davam edirdi. Həm Bakı şəhərində, həm rayonlarda qırğınlar davam etdi və nəticədə 150 nəfər həlak oldu, 700-dən çox insan yaralandı. Həmçinin 800-dən çox insan qanunsuz həbslərə məruz qaldı, onların arasında Bakı buxtasını qoruyan qəhrəman dənizçilərimiz də var idi. Digər bir xüsusi məqam tarixin xüsusi seçilməsi idi. Bilirsiniz, biz müstəqilliyi ilk dəfə dadmırdıq. Artıq 1918-ci ildə biz müstəqilliyin dadını bilmişdik və həmin müstəqilliyimiz məhz 1920-ci ildə Bolşevik qoşunlarının Bakıya yeridilməsi ilə, Bakının işğal olunması ilə əlimizdən alındı. Düz 70 il sonra 1990-cı ildə yenidən keçmiş Sovet hakimiyyətinin ordu birləşmələri Bakıya yeridildi. Yəni, tarix də xüsusi seçilmişdi. Lakin Azərbaycan xalqı müstəqilliyini ikinci dəfə itirmədi. Azərbaycan xalqı həmin müstəqillik üçün bu dəfə mübarizəsini davam etdirdi və digər xüsusi məqam şəhərdə qoşunların, hərbi texnikaların olduğu bir vaxtda top və tüfəngin qarşısında Azərbaycan xalqı iki gün sonra Azadlıq meydanından düz Şəhidlər Xiyabanına qədər böyük bir izdihamla öz şəhidlərini son mənzilə yola saldı. Həmçinin hakimiyyətin sıxışdırmalarına baxmayaraq, etiraz əlaməti olaraq 40 gün tətil elan edildi. Həm aclığa, həm iqtisadi çətinliklərə baxmayaraq, insanlar 40 gün tətil elan etdi və heç bir işə gedilmədi. Azərbaycanlılar düz 40 gün matəm saxladılar həmin 20 yanvar şəhidlərinin xatirəsində və bugün də azərbaycanlılar həmin şəhidlərin xatirəsini anmağa davam edir. Məndən bu saata bu qədər, buyurun söz yenidən sizdədir.